Demek biz şimdi Mişail Müşfik'in Xızır ayının ərazisində yerleşen ev muzeyindeyik. Gelmişik, başka bir həvəslə gelmişdik bura, ama burada gördüklerimiz bizi o kadar belə təəssüfləndirdi ki, ben buradaki vəziyyəti, yani hansı hisslər bəxş elədi, onu sözlə ifadə eləməkdə çətinlik çəkirəm. Yani bu, yani Mişail Müşfik'e belə qiymət verilməməliydi də. Həlindi keçəcəyik, başqa ərazilərdə göstərəcəm. Burada belə bir mənasız bir iş görüblər, başa düşmək olmur. Gör, kitabdır, kitab. Burada da inəklər otduyuqlar, görün hansı vəziyyətə salıblar. Ha, bax indi gəlin görün burada hansı dahilərin şəkillərini qoyublar. Gör, bunların xatirəsinə yaradıblar bu nədirsə onu. Baxın. Hüseyin Cavid, Mikail Müşfik, Əhməd Cavad. Üç devin devə verilən qiymətə baxın. Buna baxın. Nədir bu? Bu nədir? Burada hey, başa düşmək olmur da. Yəni bu nədir? Göyə kitab düzəltmək istəyiblər. Yaxşı, düzəltmək istəyirsiniz. Bunu bir normal qaydasına salın da. Bu kişilərin adına layiq bir vəziyyətə salın. Bu da ev muzeyinin həyətidir. İndi biz bura Türk Ağsaqqalları Birliyinin idarə heyətinin üzvləri ilə, sədr mavini ilə gəlmişik. İndi onların da fikirlərini öyrənəcəm. Onlar da təəssüf içindədirlər. Çox bayaqdan məyus halda ərazini seyr eləyirlər. Burada yazılı Sumqayıt, bu ev muzeyi Sumqayıt Regional Mədəniyyət İdarəsinə tabidir. Yaxşı, bu Sumqayıt Regional Mədəniyyət İdarəsi. İndi qaydanda mən oradan göstərəcəm. Düşünmürmü ki, bura bir turist gəlsə, bura bir əcnəbi gəlsə, bu bizim xalqımız haqqında nə düşünər? Deməzlərmi ki, bunlar bu şairlərinə, bu böyük şairlərinə verdikləri qiymət budur. Oradan biz, bax o tərəfdən indi yaxından da çəkib göstərəcəm. Bura gəlinə qədər nə əziyyət çəkdik. Buradan indi sel gedib, çay olub, nə olub bilmirəm. O daşların üstündən tullana-tullana gəlib çıxmışıq bura. Yax, bax biz bura indi əslində turistlərin gəlməli, görməli yerlərdən biridir də bura deyək. Çünki ev muzeydir, Azərbaycanın görkəmli repressiya məruz qalmış bir şairinin xatirəsinə həsr olunmuş bir ərazidir. Yəni indi canlı özünə Stalin, Bağırov işgəncə verdi. Ruhuna da biz verdik. Bax deyə bax belə münasibətdən ruhuna da biz işgəncə verdik. Yalandan belə şeylər düzəldiblər. Bu da neçə illər əvvəl. Dağılıb tökülür hamısı. Muzeyin də adı var. Bura hələ bir arsız yazıblar ki, muzey ödənişli xidmət göstərir. Biletin də qiyməti 1 manatdır. Bağlıdır qapısı. Bu nə iş rejimi var bilinir. Saat neçədə açılır, neçədə bağlanır. Kimdir burada? Ağzı da bağlıdır. Mədəniyyət Nazirliyi. Budur bizim mədəniyyət, budur bizim şairimizə verdiyimiz qiymət. Bu nə bir abırçılıqdır. Allahın ümidinə qalıb bura. Bura yaxın gələn yoxdur. Hələ siz Allah bu ev muzeyinin ayaq yoluna baxın. Mikail Müşfiqin ev muzeyinin nə indi ziyarətçilər üçün tikilmiş tualet dayaq yoldur. Baxın görün hansı vəziyyətdir burada. Barmaqla saləsi qədər ağac var burada. Yaxşı bu dövlətin pulunu bax yeyənlər, mənimsəyənlər heç vicdan əzabı çəkmirlərmiş ay qardaşım. Bu xalqın bu görkəmli evladlarına bu nə münasibətdir biz göstəririk? Bizə sabah gəlib bura baxan bizə söyməzmi, deməzmi ki, ay balam, sizin şairinizə belə münasibət göstərsiniz. Bax, belə Allahın ümidinə qalmış bir ərazidək. İndi sizə baxın, təəssüflə məyusluq içində seyr edirlər ətrafı. İndi onlara da yaxınlaşacağım.
Bilirəm, çox başqa bir həvəslə gəlmişdiniz bura. Amma indi gördükləriniz, inanıram ki, sizdə də böyük bir dərin təəssüf hissi yaratdı. Mübariz müəllim, şair, hörmətli şairimiz. Əlbəttə, mən ən az utandım Azərbaycanın söz nəhənginə, söz ustadına, Azərbaycan poeziyasına öz böyük töhfələrin verən, bəşəriyyətə Azərbaycanı tanıdan Mikayıl Müşfiqin ev muzeyinə qarşı belə sayğısızlıq məni çox utandırır. Utandırır ən az ona görə ki, mən Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvüyəm uzun illərdir və demək olar ki, çoxlu ölkələrdə oluram. Xüsusən də Rusiyada Lermontova, Dostoyevskiya, Puşkinə, Qorkiyə qarşı olan münasibətlə bugün Müşfiqə qarşı, Azərbaycanın söz nəhənginə qarşı olan bir münasibətin arasında çox böyük bir fərq görürəm. Yəni, bu bizim Azərbaycan xalqı üçün utandırıcıdır. Ən azı, çünki bizə yaraşmaz ki, böyük bir Mikayıl Müşfiqin ev muzeyi bu bərbat bir vəziyyətdədir. Yəni, biz muzeyin içinə girib baxa bilmədik. Yəni, burada tör töküntüləri görəndə, burada demək olar ki, bir yəsiz bir yerdək də, bir belə baxanda görsən, burada heç bir nəzarəti olmayan yer. Bayaq o körpü yoxdur orada, biz oradan bura keçəndə siz qeyd elədiniz. Biz nə əzabla oradan bura gəlib keçdik. Yəni, bunu düzəltməkdən ötürü belə də böyük bir vəsait lazım deyir ki, hansısa bir vəsait ayrılsın ki, biz sabah həmin vəsaitin hesabı. Yəni, bu bir icra hakimiyyətinin səviyyəsində olan işlərdir də? Bəli, bəli. Bu rayon icra hakimiyyətinin səviyyəsində olan, yəni gücündə ola bilən işlərdir. Yəni, bura belə bir vəsait lazımdır. Heç buna nə Mədəniyyət Nazirliyi, nə Sumqayıt Regional İdarəsi, nə digər... Biraz sevgi lazımdır, biraz məhəbbət sevgi, lazımdır. Biraz sevgi, biraz məhəbbət lazımdır və Müşfiqi sevmək lazımdır. Bəli, tamamilə. Təşəkkür edin, Mübariz müəllim. Təşəkkür edirəm. İndi Eyvaz müəllim Hümmətov, Tayyip sədrinin müavini. Eyvaz müəllim, siz hansı hisslər keçirdiniz buranı görəndə? Mən buranı görəndə Mübariz müəllim artıq dedi, inanırsınız, mən də utandım. Niyə utandım? Kimin yerinə utandım? Bax, bu yol mərkəzi yoldur də. Bəli. Xızır rayonunun mərkəzinə gedir. Bəli. Buradan yəqin ki, həmi mədəniyyət şöbəsinin işçiləri, həmi başçı, həmi başçının mavinləri, yəqin ki, buradan keçirlər, görürlər. Görəsən, onlar da buranı belə görəndə bizi kimi, bir axsaqqal olaraq mən deyirəm, tənqid eləmirəm, axsaqqal sözü deyirəm. Onlar da bir bura baxırlarmı ki, bura nədir, nə binasıdır bura? Heç olmasa bu binaya bir dəfə yaxınlaşırlarmı? Bir baxırlar, bir baxsınlar da, acam xəcalət çəkir. Bura yəqin ki, xarici turistlər də gəlir. Ora baxır. Oxu tar. Gör nə günə düşüb o yazıq tar. Onu düzəldən, onu yaradan bilsəydi ki, ona heylə münasibət olacaq. Heç onu düzəldib ora qoymazdı. Yazıq müşfiq. Əgər bilsəydi ki, ona belə münasibət olacaq, inanın ki, o heç bəlkə də heç şeir yazmazdı. Bəlkə də, nə bilim, özünü fəda edəməzdi. Eyvaz müəllim, siz bir ictimai təşkilatın sədr müavinisiniz. Bəlkə bir rəsmi səviyyədə şəkildə məktubla bir məsələ qaldırasınız əlaqədar qurumların qarşısındakı, bura bir diqqət ayırsınlar. Nizat müəllim, əzizim, bu fikirdəyəm mən. Qaydandan sonra mən demirəm icra hakimiyyətinə də, Mədəniyyət Nazirliyinə də, Yazıçılar Birliyinə də, hamısına biz təşkilatımızın adından məktub ünvanlayacaq. Bu biabırçılıq deyil mi? Bu xalqımızın ziyalılarına, budur mu bizim hörmətimiz? Yazdılar, yaratdılar. İndi isə budur, bax, bunun elə Mikayıl Müşfiqə gələn adam yəqin ki, başqa yazarlarımıza da, şairlərimizə də olan münasibəti görəcəklər. Aynen. Çox ögey bir münasibət bəsləyirlər. Çox ögey. Buna görə də biz mütləq bir ictimai təşkilat olaraq biz məktub ünvanlayacaq. Qalanı qalır onların vicdanına. Aydın. Təşəkkür edirəm. Sağ olun. Bayaq dedim ki, yoldan bu müzeyə gələnə qədər çox böyük əziyyət çəkməli olursan. Çünki, baxın, burada ümumiyyətcə yolsuzluqdur, yolsuzluq. İndi burada sel olub, çay olub, nə olub bilmirəm. Amma hər halda burada bir yüngül bir körpü atmaq olar da bu tərəfə ki, insanlar rahat müzeyə gedə bilsinlər. Baxın, atıblar, burada qalıb elə. İstəsəminizə gətirin, bura, bax, indi mən yox, buradan bir turist gəlib Mikayıl Müşfiqin muzeyini ziyarət eləmək istəyir Xızı rayonunda. Baxın, vəziyyətə baxın.
yoldan muzeyə gəlinə qədər, muzeydən təzdən yola qayıdana qədər görün hansı məşəqqətlərlə keçməli olur bir adam. Təsəvvürünüzə gəlin, buna baxın. Cəngəllik deyilə bil. Bu nə biabırçılıqdır. Vallahi ayıbdır, bu nə münasibətdir. Fikir verin. Siz Allah fikir verin. Bax, bir nəfər gəlməlidir. Bu daşların üstünə dırmanmalıdır. Hələ buradan da o yüzə bir atlanmalıdır. Sonra da gəlib, Allah Allah, indi hələ bu pilləkənlərin vəziyyətinə baxın, siz Allah. Buna baxın. Pilləkənlərin vəziyyətinə baxın. Deyirəm də, bura Allahın ümidinə qalıb. Taleyin ümidinə, buranı buraxıblar belə. Bilinmir, bura kim nəzarət edir, buranın nəzarətçisi varmı bu? Yaşıllığı məhv olub gedibdir, ümumiyyətcə. Burada heyvanlar otlayıbdılar, otladıqlarını otlayıblar, yerdə də qalan, qalıb, bax, belə bir səhranın ortasında elə bir ki, bax, bir tikili var, adını da qoyublar Mişali Müşmük Muzeyi. Bax, belə bir biabırçılıq. Çox təəssüflər olsun. İndi ümid edirik ki, heç olmasa əlaqədar qurumların diqqətinə yönəldə bilərik ki, gəlsinlər bura bir əncam çəksinlər. Burada bir səliqə dövlətimizin adına layiq, xalqımızın adına layiq bir şərait yaratsınlar. Hanı rayonun icra hakimiyyəti, hanı regional mədəniyyət idarəsi? Niyə öz vəzifələrini icra eləmirlər? Hansını yoxlayırlar, hansına yoxlanış gedir? Külli miqdarda yeyinti, axırda da həbs. Bundan da bax, belə həyatlarını davam edirlər. Bax, bax, budur, bax. İşlərinin olan görüntüsü budur. Belə, Allah Mişail Müşüqə rəhmət eləsin. Orada şəkillərini gördünüz. 3 dənə nəhəngin şəkilini vuruqlar orada. Onlara göyə xatirələrinə orada nəsə kompleks yaradıblar. Göyə də dırnaq arası. Başa düşmək olmur o. Kitabdır, dəftərdir, nədir orada yaradıblar, anlamaq olmur. Ya bu kişilər buna görə yaratdılar, buna görə Azərbaycan adını uzatdılar, buna görə öldülər, represiya qurbanı oldular, canlarını fəda elədilər, buna görə, belə münasibətə görə baxın. Elə, nəysə, təəssüf. Bizi bağışlasın, ruhları bizi bağışlasın.